İşə qəbul olmaq üçün müraciət etmək istədikdə sizdən CV tələb olunur. CV-nizin göz oxşayan və diqqət cəlb edici olması olduqca vacibdir. Əgər siz də professional və müasir dizayn ilə CV hazırlamaq istəyirsinizsə, bizə müraciət edə bilərsiniz. Bütün müasir standartlara cavab verən professional görünümlü CV-lərin hazırlanması yalnız sivrezum.az Instagram səhifəsində. Qiymətlər isə çox münasibdir. Link açıqlama bölümündə. Qoç. Ətrafınızda yaranan emosional problemlərdən təsirlənəcək və dostlarınızla möhkəm bağlarınız olacaq. Qrup işi üçün yaxşı gündür və şəxsi səylərinizi ətraf mühit amilləri ilə birləşdirməlisiniz. Şərtlər sizin tərəfinizdədir. Buğa. Sağlam düşüncələrin sağlam ağıldan gəldiyini bildiyiniz üçün bugün qarşılaşdığınız insanların xəyallarından çox rasional yanaşmasına ehtiyacınız var. Siz iddialı mühitlərdə olmaq istəmirsiniz. Dəqiq həllər əldə edirsiniz. Əkizlər. Siz güclü planları olan bir insan olsanız da, bəzən fikirlərinizi şişirdiyiniz üçün ətrafınızdan reaksiya alırsınız. Uca ideyalarınızı həyata keçirmək üçün dəstəyə ehtiyacınız yoxdur. İşlər müsbət istiqamətdə gedir. Xərçəng. Görüşəcəyiniz insanlar sosial uğurunuza töhfə verə bilər. Konstruktiv və yaradıcı cəhətlərinizi dostlarınızla birləşdirəcəksiniz. Birlikdə işlədiyiniz insanların uyğunluğu sizin üçün çox önəmlidir. Keyfiyyəti təmin edə biləcəksiniz. Şir. Bugün ay əks bürcünüzdədir və enerjiniz kifayət qədər yüksəkdir. Ətrafınızdakı insanlara müsbət təsir edirsiniz. Bugün qatılacağınız məclislərdə qarşı cinsin diqqətini çəkərək qaçmaq istəyiniz olacaq. Qız. Birlikdə işlədiyiniz insanların ixtisaslı olması sizin üçün çox vacibdir. Sizi biznesdə rəğbət qazanacağınız və uğur qazanacağınız bir dövr gözləyir. Xəyallarınıza daha da yaxınlaşacağınız bir gündəsiniz. Tərəzi. Emosional məsələlərdə lazımsız mövqe tutursunuz. Sizə deyilən hər şeyi çox qiymətləndirəcək və ciddi qəbul edəcəksiniz. Dostlarınızın vicdanla söylədiyi sözlərdən fərqli mənalar çıxarmağa ehtiyac yoxdur. Əqrəb. Bugün gizli enerjinizi üzə çıxarmaq istəməyə bilərsiniz. Güclü impulslarınızın sizə rəhbərlik etməsinə icazə verməlisiniz və insanları ənənəvi münasibətlərdə mühakimə etməyi dayandırmalısınız. Öz yanaşmalarınıza görə qalib gələcəksiniz. Oxatan. Bugün özünüzü yenidən qurmağı və köhnə şərtlərinizi nəzərdən keçirməyi seçə bilərsiniz. Fərqli şeylər istehsal etmək istəyirsiniz. Uğur instinkti ilə hərəkət etməyi hədəflədiyiniz üçün şans qapılarınız həmişə açıqdır. Oğlaq. Ətrafınızda gözə çarpan davranışınız üçün reaksiya ala bilərsiniz. Bugün siz hər cür mühitin müxtəlif aspektlərini görəcəksiniz. Dolça. Üzərinizə götürdüyünüz hər bir məsuliyyəti uğurla yerinə yetirirsiniz. Peşəkar həyatınızda dəyişikliklərə hazır olmalısınız. Sizə müsbət töhfələr verəcək başlanğıclar ön plana çıxacaq. Təkliflərdən ehtiyatlı olun. Balıqlar. Siz obsesiv insan deyilsiniz. Amma bugün ətrafınızda baş verən hadisələrə biganə qala bilməzsiniz. Birlikdə işlədiyiniz insanların enerjilərinin aşağı tempindən mənfi təsirlənirsiniz və ətrafınızı mühakimə etməyə bilməzsiniz. Siz haqlısınız.